damğa yeri olmayan yeniyetmələr isə bu həyatı özləri bilərəkdən seçməyiblər. Yəni həyatın acı gerçəyi ilə sadəcə üz-üzə qalıblar. Əlaqədar qur qurumlar isə bunun çarəsini tapıblar. Damğa heç bir yeri olmayan, yetkinlik yaşına çatmayan uşaqlar üçün sığınacaq tikilir. Bu sığınacağın tikilməsində məqsəd uşaqların yerlə təmin edilməsidir. Hazırda sığınacaqda işlər yekunlaşmaq üzrədir. Bildir ki, ikincici başlayan sığınacaqda artıq tamamlanmışlar gedir. Sabunçu rayonu Zabrat qəsəbəsində yerləşən bu məkan 50 uşaq üçün nəzərdə tutulur. Valideyn himayəsindən məhrum olan uşaqlar bu sığınacaqda qala biləcdirlər. Uşaqlara sosial psixoloji yardım ediləcək. Onların tam təhsil almaları üçün burada şərait yaradılacaq. Hər bir uşağın sığınacaqda qala bilmək şansı olacaq. Sığınacaq müasir standartlara cavab verən işıqlandırma sistemi ilə tam təmin olunub. Hər bir otaq yüksək səviyyədə təmir edilib. Böyük bir mətbəx də uşaqların istifadəsinə veriləcək. Həyatda isə onların rahatlığı üçün şərait yaradılacağı bildirilir. Yəni yeməklə, diet yeməklərlə açlarını yandırılacaqlar da bunlarla təmin olunacaqlar. Həmin müddət ərzində onların cəmiyyətə inteqrasiya olunması görüləcək. Onları müəyyən peşələrə yiyələnməsi və sərbəst həyata qayıtması üçün meyinchlər görüləcək. Onlar artıq keçici yaşa çatdıqdan sonra cəmiyyətə inteqrasiya olunsun, cəmiyyətdə müəyyən yer tuta bilsin, işləyə bilsin. Sığınacağı yaxın vaxtlarda istifadəyə veriləcəyi bildirilir.